Avqustun 15-i saat 04:33 və 07:25-də Ermənistan Silahlı Qüvvələrinin bölmələri Vedi rayonunun Arazdəyin yaşayış məntəqəsində yerləşən mövqələrindən Naxçıvan Muxtar Respublikasının Sədərək rayonunun Heydərabad yaşayış məntəqəsi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqələrini iri çaplı silahlardan atəşə tutub. Kəlbəcər rayonunun Dəmirçidam yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrimiz isə avqustun 14-ü saat 19:08-dən 19:17-yədək qarşı tərəfin Basarkeçər rayonunun Zərkənd yaşayış məntəqəsində yerləşən mövqələri tərəfindən atıcı silahlardan atəşə tutulub, cavab atəşi ilə qarşı tərəf susdurulub. Bundan əlavə, avqustun 14-ü axşam saatlarında Rusiya sülh məramlılarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstələri tərəfindən Şuşa şəhəri ətrafındakı bölmələrimizə qarşı təxribat törədilib. Belə ki, axşam saat 22:14 radələrində Xəlfəli yaşayış məntəqəsi yaxınlığına 2 ədəd mülki avtomobilin yaxınlaşdığı müşahidə edilib. Həmin nəqliyyat vasitələrindən düşən silahlı şəxslər mövqələrimiz istiqamətində havaya atəş açaraq dərhal ərazini tərk ediblər. Bölmələrimiz tərəfindən müvafiq tədbir görülüb və bu barədə Rusiya sülh məramlılarının komandanlığına məlumat verilib. Azərbaycan ordusunun şəxsi heyəti arasında itki yoxdur, əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır.